edeyim, alemde istifadə edeyim, bir möcüzəni sizə deyim. Mənim yoldaşının 63 yaşı var. Bu adamın təzyiqi yavaş yavaş bu da hipertonikdi. Bu 170 olanda özünü normal istəyirdi. 170'in 90'a, 100'e. Ha, bir de ki bu adam bir gün yatırdı, o birisi günü səhəri gözü açırdı, səhəri kimi bir gözü yumurdu. Bir gün böyleydi, bir gün böyleydi. Elə oldu ki bu şirket mənə bir qolbağı hədiyyə elədi. Mən də onun qadını üçün aldım, apardım yoldaşıma. Özüm ölüm, balalarımın, nəvələrimin canına. O 20 gündür bugün. O qolbağını taxandan yoldaşım yatır. Bu adam, mən hər ay 25 manat verir, ona dərman alırdım ki, həkim demişdi, mən özüm də həkiməm, bilirdim ki, hipertonik hər gün bir tablet içməlidir. Hər ay 25 manat verir, o dərman alırdım. 20 gündür bu adamın təzyiqi 120 80'dan o yana çıxmış.